Fransa'da elbette ki vəziyyət gündən günə çətinləşir. Çox təəssüf olsun. Dünəndən bugünə yüzlərlə təzə yoluxanlar var. Hal-hazırda ümumi bu xəstəliyə, bu virusa, COVID-19-a yoluxanların sayı 59.105-ə çatıb. Bunlardan yoluxanlardan 26.246-ı hal-hazırda xəstəxanalara yerləşdirilib və 6.399 nəfəri isə ağır vəziyyətdə reanimasiya şöbələrində, Fransanın bütün ərazisində reanimasiya şöbələrində müalicə alırlar. Çox təəssüf ki, ölü sayı da gün-gündən çoxalır. Son 24 saat ərzində 471 yeni ölü sayı artıb və ümumilikdə Fransada 4503 nəfər bundan vəfat edib bu virustan. Çox təəssüf ki, bu saya qocalar evində həyatını itirənlər də əlavə olunub. Yeni məlumata görə 884 nəfər Fransa ərazisində qocalar evində bu virustan həyatını itirən olub. Əlbəttə ki, evlərdə də vəfat edənlər var, amma bunlar barədə hələ tam rəsmi bir say qeydə alınmayıb indiyə qədər. Mehri xanım, yaşadığınız şəhərdə evlərdən çıxmaq şərtiniz necədir? Hansı hallarda evdən çıxa bilirsiniz? Hansı müddətə çıxa bilirsiniz? Necədir orada qaydalar? Tək əlbəttə Parisdə deyil. Ümumiyyətlə, Fransa ərazisində martın 16-sından bəri karantin vəziyyəti elan olunub. Yəni, evdən çıxmaq qadağanındayıq hamımız. Bütün sakinlər evdən çıxmaq şərtlərlədir əlbəttə ki, cəmi bir saat ərzində, qısa müddətdə, yalnız bir saat ərzində evdən bir kilometrlik perimetrdə biz çıxa bilərik. Bu da ancaq zəruri alış-verişimizi etmək üçün, aptiklara yollanmaq üçün, əgər xəstələr varsa, yəni mütləq müayinə və müalicə olunmalıdırlarsa evdən çıxmaq icazələr var. Bunu da əlbəttə ki, dövlət tərəfindən tərtib olunmuş xüsusi arayış var, internetdə yayımlanıb, onu çap edib, qeydlərimizi etməliyik orada, hansı hal üçün çıxdığımızı mütləq qeyd etməliyik və saatını da mütləq qeyd edib o arayışla bərabər, sənədimizlə bərabər evdən çıxmalıyıq. Mehri xanım, ola bilərmi ki, siz orada qeyd etdiyiniz səbəb qani etməsin? Keçərli olmasın. Keçərli olmasın və sizi buraxmasınlar və yaxud elə olan təqdirdə necə olacaq? Olur elə hallar. Məsələn, çox olur elə hallar. Məsələn, ya onları qani etmir, ya saatı ötmüş oluruq. Məsələn, orada qeyd etdiyimiz saatla uyğun gəlmir hesabladıqda. Və yaxud da ki, əgər alış-verişə getmişiksə, hətta elə hallar olur ki, cəmi bir neçə cüzi bir qida üçün çıxmışıqsa, bu da yəni bir qədər uyğun gəlmir. Belə olan hallarda əlbəttə ki, ümumiyyətlə, qayda pozuntuları zamanı burada cərimələr tərtib olunur. Məsələn, 200 avroya qədər cərimə olunmaq riskimiz var. Əgər ay ərzində 4 dəfə bu cərimə, yəni biz qayda pozuntusu etmiş olarıqsa, bu məbləğ 3700-ə qədər qalxır və hətta 6 aylıq həbs cəzası da ola bilər. Aha, bu qədər sərtdir deməli qaydalar, Azər. Bu çox ciddi, çox sərt qaydalar. Bəli, qaydalar burada çox sərtdir. Ümumiyyətlə, qaydalara riayət necədir? Qaydalara riayət edilməsi necədir? Qaydalara riayət əlbəttə ki, edirlər. Xüsusən get-gedə vəziyyət ciddiləşdikcə insanlar elə bil daha onlarda qorxu yaranır, daha vəziyyəti özləri artıq nə qədər ağır olduqlarını idrak edirlər və əlbəttə ki, bacardıqları qədər riayət edirlər bu qaydalara. Həm də bugündən etibarən Fransada əlbəttə ki, polis mühafizəsi kontrolü hər bir yerdə var idi Fransanın ərazisində. Bugündən bu kontrol əlbəttə hər yerdə daha da çoxalıb. Çünki sabahdan etibarən Fransada rəsmi 2 həftəlik bahar tətili başlayır və fransızların əlbəttə ki, bilirsiniz, tətili çox sevirlər. Hər kəs tətilə gedir bu bahar tətilində. Və ola bilsin ki, getmək istəyənlər olsun yenə də və ona görə də bugündən etibarən yoxlamalar daha da gücləndirilib Fransanın bütün ərazisində. Deyə bilərik də, tətil təxirə salınır. Mehri xanım. Bəli, tətil. Bunu hər yerdə elan edirlər bugün bütün günü, hətta dünəndən hər bir yerdə, bütün xəbərlərdə, televizorlarda, qəzetlərdə, hər bir yerdə ancaq bundan danışılır. Tətil olmayacaq, rəsmən bunu hər yerdə elan edirlər.
Melih Hanım, indi sizi bütün Azərbaycan izləyir. Azərbaycana, insanlarımıza demək istədiyiniz hər hansı bir sözünüz var mı? Əlbəttə ki, vəziyyət çox ciddidir. Hətta indicə bayaq mən də internetdə xəbərləri oxuyurdum və BMT-nin baş katibi Antonio Guterres'in bir sözünü gördüm, cümləsini. O deyir ki, 1945-ci ildən bəri, yəni indiki bu COVID-19 yoluxması krizisi o zamandan bəri yaşanan ən çətin kriz dövrüdür. Yaşadığımız ən çətin bir dövrdür. Yəni belə bir dövrdə azərbaycanlılarımıza, bütün soydaşlarımıza özlərinə diqqət etməyi tövsiyə edirəm. Vəziyyət çox ciddidir. Əlbəttə ki, bunları yəni çox gözəl nümunə deyir, amma Avropa ölkələrində vəziyyət ciddi olduğuna görə bizdən yəni nümunə götürsünlər. İtaliyadan, İspaniyadan, Fransadan dövlətin tərtib etdiyi qaydaları riayət etsinlər, izləsinlər. Beləcə, yəni həm özlərini qorumuş olarlar, həm də cəmiyyətimizi bu xəstəlikdən, bu virustan xilas etmiş olarlar.